Azerbaycan Prezidenti İlham Əliyev aprelin 14-də Rusiya Federasiyası Tatarstan Respublikasının Prezidenti Rüstəm Minnixanovun başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Dövlətimizin başçısı Tatarstana səfərini və Kazan şəhərinin onda böyük təsirat yaratdığını məmnunluqla xatırladığını dedi. Azərbaycan Respublikası ilə Rusiya Federasiyası və onun subyektləri arasında ikitərəfli münasibətlərin yüksək səviyyədə olduğunu vurğulayan Prezident İlham Əliyev Tatarstan Respublikasının Prezidenti Rüstəm Minnixanovun böyük nümayəndə heyəti ilə ölkəmizə səfərinin bu münasibətlərin daha da geniş işləndirilməsi baxımından önəmli qeyd etdi. Dövlətimizin başçısı əməkdaşlığımızın müxtəlif istiqamətlərdə, o cümlədən ticarət, sərmayə qoyuluşu, birgə layihələrin icrası və digər sahələrdə genişləndirilməsi üçün yaxşı imkanların olduğunu dedi. Prezident Rüstəm Minnixanov Azərbaycana səfərindən ötən dövr ərzində ölkəmizdə gedən böyük inkişaf proseslərinin, xüsusilə Bakı şəhərinin abadlaşdırılması və yenidən qurulması istiqamətində aparılan işlərin onda və nümayəndə heyətində dərin təsirat yaratdığını dedi. O, əldə olunan yüksək nailiyyətlər münasibətilə dövlətimizin başçısı təbrik etdi. Böyük nümayəndə heyəti ilə ölkəmizə səfər etdiyini vurğulayan Tatarstan prezidenti nümayəndə heyətinin Azərbaycanlı həmkarları ilə artıq bir sıra səmərəli görüşlər keçirdiklərini vurğuladı. Rüstəm Minnixanov Azərbaycanda yaşayan Tatar icması ilə keçirdiyi görüş zamanı icma üzvlərinin ölkəmizdə bərqərar olmuş tolerant mühitinin onların firavan yaşamaları üçün hər cür şəraitin yaratdığını bildirdiklərini dedi. Görüşdə maşın qayırma, neft maşın qayırması, Gəncədə avtomobil yığma, neft kimya, informasiya texnologiyaları, turizm və digər sahələrdə əməkdaşlığın perspektivləri ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı.